Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz izləyicilər, bax belə bir dənə T40 satılır. Buyurun, baxın. Heç bir problemi yoxdur. Motoru yaxşı, qaravkası yaxşı, yağ yemir, difil yaxşı. Bir dənə problemi qabaq peridoğundadır. 120 manat xərc olar elə. Buyurun, baxın, kim istəsə, elə əlaqə nömrəsi də üstündə var. Baxın, əlaqə nömrəsi də var. Əlaqə saxlayıb soruşa bilərsiniz. Yəni, hər bir sənətlə qaydasındadır. Əzizləyicilər, kim almaq istəsə əlaqə saxlaya bilər. Beyləqan rayonunun yeni bir qəsəbəsinin şəhidləri. Allah sizə rəhmət eləsin. İzlediğiniz için teşekkür ederim.